Mənim əzizim İradə xanım. Uy. İradə, baxdın bu şeylərə, dəli oldun, hə? Hə? İradə, nə tərsən? Hal-hazırda necəsən? Şokdasan. У меня сердце болит за детей, за маленьких детишек. Mənim ürəyim balaca uşaqlar üçün ağlayır. Ağrıyır, mənim də ürəyim ağrıyır. Üç uşaq anasız qalıbdı. И за дедушку, и бабушку. Hə, baba və nənə üçün də ağlayır. 19 yaşlı Fidan üçün də. За маму тоже переживает. Sonra Lailə üçün də ağlayır. Yəni onlar haqqında fikir söylə desəm, nə deyərdin onlar haqqında? Hansı haqlı, hansı haqsızdı? Günahkar anadımı, babadımı, nənədimi, qızdımı, atadımı? Я бы хотела, чтобы вот все сегодняшние, да, люди, у которых вот есть проблемы, да, они переживают очень сильно. Может быть, немножечко стали понимать другого человека. Deyir ki, bu problemlər ki var, hansı ki indi bax müzakirə olunanlar və допустим, дедушка, чтобы yani, понимал невестку. Anlaşsınlar öz aralarında da, yani bir-birindən dil tapsınlar, dil. Да, и немножечко добрее бы относился и прощал, мерхаметле. Понимал, yaxınlaşsınlar, почему. Bir-biri başa düşsünlər. Mümkün deyil. Dünən səni ağlattılar ki, qohumları qohumuyla axtarır, ağlamır, anasının məzarı üstünə gedir, ağlamır. İnanın mənim, o qədər daxilən əsəb keçirtdim ki, mənim səsim belə batdı. Bunlarda nə gözəl şəkildi. Mənim ən çox xoşuma gələn şəkilindir. Orada neçə yaşım var? 12 yaşım 12. Var. Anan da o da. Xalaların deyirsən, anana oxşayır. Мен в памяти, когда я была маленькая, и мы были в Кировабаде, я смотрела на тетю, думаю, ой, на маму похоже. Мен в балаca idim, gəncədə idim, 12 yaşım vardı. Orada mən şəkil gördüm və həmən dedim ki, bu mənim anama oxşayır, hə? Düzdür. И в закаталах тоже. Зейнаб, я помню, когда мы шли, она сказала: "Сənə guzuk kəsərəm." И она, я девочка маленькая из города, вдруг я вижу, она курицы отрезала голову, курица это бегала, кровь вокруг, у меня был шок. Мен кидан да дерди, сене кузу кесерем, sonra bakram der toyuğu kesirler. Мен şehirden gelmişim kendi ve şok yaşıyordum. Onların hamısını hatırlayırsan. Kuzu deyip toyuğu kesirler, aldadılar. Но я понимала, что это она делает от счастья. Mən deyir, başa düşürəm ki, düşürdüm ki, o xoşbəxtlikdən edir. İndi o xoşbəxtliyə geri dönmək istəyirsən. Həyəcanlısan. Да, я думаю, что этого тоже очень хочет моя мама, чтобы я, ну, чтобы я не была, да, чтобы я не была одна. Mən bilirəm ki, mənim anam da istəyir ki, mən tək qalmayım. У меня есть родня, но со стороны мужа, да, mənim bir var doğmalarım, своя семья, сын, внуки, mənim невестка. Mənim doğmalarım var, övladlarım, nə övladım, nəvəm, ər tərəfdən qohumlarım var, amma bir tərəf yoxdur. С моей стороны, да. Mənim tərəfdən, ana tərəfdən bir tərəf yoxdur. 77-ci ildən bu yana neçə il olur? 46. Belə deyək də, İradə. Çox üzülürəm ki, səndən bu gün ayrılacağam. çox, yəni, üzülürəm. Çünki İradə o qədər pozitiv enerji saçır burada, düşüncələri. Mən, bax, sənin üçün ağlayacağım. İradə, bizim verilişimizə qədər xalalarının axtarışı ilə bağlı harasa müraciət etmişdi. Да, я много лет очень хотела найти. И я пыталась, я искала дядю Ферудина, но у меня ничего не получилось. Yani öz yolundan axtarmısan. Да, hansısa bir verilişə, məsələn, Rusiyada искала. Verilişlər var idi, xarici ölkələrdə də var belə axtarış. Дядю Ферудина, но я не нашла. И а тёть я не могла найти, потому что чемоданчик с адресами выкинули, да, поэтому я
я все потеряла. Я пыталась через друзей, у кого там в закаталах кто-то есть. Хотела спросить. Belki de o çamadan atılmasaydı bu kadar ayrılık olmayacaktı. Düzdü mü? O çamadan ki var idi. Anasına devletin verdiği ev 1987-ci ildə, bilirsiniz o dönemin Azərbaycanda, Qərbi Azərbaycandan köçürülənlər, ondan sonraki illər Qarabağda torpaqlarımızın düşmən tərəfindən işğalı, məcburi köçkünlər və onda bir çox insanlar öz evini itirdi. İradənin anasına devletin verdiği evi də, belə deyək ki, aldılar, almadılar, daha doğru oradan gələn insanlar daxil oldu və orada en son kalan bütün senetler o çamadanda o evi, eve dahil olan aile tarafından zibilliğe atıldı ve 46 il geçir. Durmur. Zibilliğin deyirsən gedim, haradan tapınmaqlar ve 46 il evvel atıbdılar da. Ben sana Diyan. Saniye, irade. Nenenin adı neydi? Mikrofon. Nenenin adı? Babuşku. Babuşku, babuşka. Ну, мамина сестра, да? Tamam, hanım. Anasının. Anasının. Hatice'nin anası. Umar. Я... Gül hanım. Gül hanım, я не знала. Altı ildən sonra Gülxanım, Gülxanım İradənin xalasının qızıdır. Hansı ki nənələrinin adını daşıyır tamaşaçılar. Alqışlayaq 46 ildən sonra Niderlanddan gəlib öz xalalarını axtarır və Tamam halanın kızı, kifayet stüdyomuzdadır. Altı ildən sonra tamaşaçılar, İradə Niderlanddan gəlib öz xalalarını axtarır və xalası qızları ilə görüşür. Gəl bura.
ağlama, ağlama, ağlama. Хушкадам ханум, я бы хотела поблагодарить. Халя Диан, bitmeyip. Халаларны нече хатırlıyorsun, onu merak ediyorum. У меня самые красивые, самые долгожданные. Я до сих пор не верю, мне кажется, это чудо какое-то, это сон. И мне нужно еще время, чтобы понять, что evet, есть. Elbette ki ben de olsam şokta olarım. Bu bir mucizedir sevdiklerinle iller sonra bir araya gelmek. Halalarını nece hatırlayırsan? Bana bir tane imumi bütün demeli halalarım. Tamam. Zeynep. İ hanım. Hanım. Üç. Üç. Gelin buraya. Gel buraya. Xahiş edirəm bu tarafa böyle diyanak ki. Üzünüzü tamaşaçılar görsün. Deməli, tamam, Zeynep. Hanım. Hanım, самая старшая. Necə halalarıydı? У меня... Они для меня это были, это вот, это одно целое с мамой. Одно целое с мамой, потому что... O qədər mənim üçün çətindir ki, bugün onlarla bağlı sənə xəbər vermək. Öncə şad xəbərlərdən başladım. Ama indi bəd xəbərləri vermək istəyirəm sənə. Я знаю, что много времени прошло. Deməli, tamam xalan. Xanım xalan 2006-cı ildə dünyasını dəyişib. Övladı heç vaxt olmayıbdı. Yəni... Həyatda yoxdur da, yəni siz övladlığa sizi götürübə, Gül xanımı övladlığa götürübdü. Deməli, 2006-cı ildə ölüb. Bəli, sonra 2016-da mən... Sən Allah, heç xatırlayırdın mı? Onun şəhsi var, həmişə xatırlamışıq, İradə xanımı, həmişə xatırlamışıq. Deyirdi axtarıblar. Bizimkilər çox axtarıblar. Amma mənə müraciət eləməmişsiniz. Və Zeynəb xalası. 2016-cı ildə də Zeynəb xala dünyasını dəyişir. Sən çox istəyirdin. Siz xatırlayırsan, sən mənə demişdin, ey, tamam xalamın oğlu Arzu. O da həyatda yoxdur, o da ölüb. Bəlkə də xalalarını belə qucaqlamaq, o arzuq, bir... O, çox təəssüfdür. Bilmirəm, sənin üçün çox çətindir, çox. Çox istəyirlər səni görmək. Çox axtardılar. Bax, kim gəldi? Tamam xalası studiyada. Anasının tək qalan bacısı. Tamam xanım. 46 ildən sonra ev tamaşaçılar. Səni axtarıram da. Möhtəşəm bir görüş. 1977-ci ildə getdilər. 87-ci ildə anası öldü. Üç xalasının axtarışı ilə bağlı gəldi. İki xalasının ölüm xəbəri və tək qalan. Tamam xanım, studiyadadır. Alqışlayaq. Mama kimi oxşayır? Mama kimi oxşayır? Mamaya anam oxşayır deyir. Bacının balası gəlib, gözün aydın.
Bir danışım tamam xanımla. Ay tamam xanım. Bəli. Bu bacının yadigarı. Dünyanın ən xoşbəxtisən. Amin. Amin. Sən çox. Çox sağ ol. 85 yaşım var. Allah ömür versin. Bəsdir, amma çox sağ ol. İradəni xatırlayırdım mı? Bu çox. Çox Allah canım burada qalır. Ürəyim Allah ürəyim. Ağlayırdı. Ağlayırdı. Heç sən axtarama baxanda deyirdin mi ki bir bacım qızı var. Kaş ki o məni axtaraydı. Elə axtardı sağ olsun. Axtarıb tapıb. Mən də axtarırdım. Bəs bir dəqiqə bu tərəfə dura. Hə. Bəs yaxşı. Hə, suallar aha. Bu tərəf. Biz də tapmadıq. Bilmirdik. Bən mənə niyə müraciət edəmirdim? Bir xoş qədəmin var sənin. Bəs niyə müraciət edəmirdim? Bilmirdim axı. Bilmirdim. Bəs bu qızlar hara baxırdı? Gəl görüm bura. Gəl, gəl imtahana. Bax indi əli olsaydı burada. Yerinə getdi. Gəldik biz. Hə. Qazaxıstanda yaşayırdıq. Gəldik Qazaxıstandan 90-cı ildə. 91-ci ildə yoldaşımla getdik bunları axtarmağa. Qonşular dedi ki, rus qonşumuz var idi. Bir kişi, bir qadın. Bizə dedi ki, xalan rəhmətə gedib. Biz onlara nömrə verdik. Yox, əzizim, o nömrəni verməyə ehtiyac yoxdur. 13 ildir sən axtarıram adlı bir proqram var. Necə ola bilər ki, İradə xanım Niderlanddan gəlib axtara bilir, bura çıxa bilir. Siz burdan bura gəlib axtarmadınız. Mən incimini bu sualı sizə verəcəm. Bizə dedilər Avstraliyaya gidib. Olsun, mən güya axtarış apara bilmirəm oralarda. Mən müharibə zonalarından tutmuş, dünyanın ən ucqar nöqtələrindən axtarışlar yekunlaşıb burada. Baxırsınız, bəs niyə gəlmədiniz? Peşmansınız mı? Küstüm sizdən. Bu cür qız axtarmamaq olar. Bu cür dünya gözəlini axtarmamaq olar. Bu mənim bizim qürurumuzla Azərbaycanı hər yerdə təmsil edən dünyanın ən böyük sirk ustası, prezidentlərin Roma papasına qədər onun nömrələrini izləmək üçün belə bir bacınız qızı var. Necə axtarmadınız? Sizə müraciət edirəm. İradə, ruhun sakitləşdi mi? Yox hələ. Yox hələ. Мне кажется, что это сон. Эле билиш таки уходу. Это очень быстро. И так вот, вот так как. О, дерсен biraz uzadıydın verilişi. Ну, az sonra, az sonra. Да. Дерсен gerek uzadıydım. Yok. Я хочу поблагодарить вашу профессиональную команду. У вас действительно работают профессионалы, да, что вы так быстро. Şeker komandanız var. Да. Onlara teşekkür ederim. Очень быстро и профессионально. Çok profesyonel, mükemmel ve tez. Люди, знающие своё дело. Да, вы волшебники. Herkes işini güzel bilir. Çok teşekkür ederim İradə xanım. Ama sizin için gelen var, hep bir nefer de var. El çekmirəm de. Deyirəm ki bütün qohum əqrəbə hamısı burada olsun. Buyurun studiyaya. 46 ildən sonra el tamaşaçılar. Qohumlarıyla görüşür. Gəlin, gəlin, gəlin. Kifayət xanımın həyat yoldaşıdır. Sizi çiçəklərlə qarşılayırlar. Çiçək çiçəklə qarşılanır. Ay, nə gözəl çiçəklər. Təşəkkür edirəm. İndi bu xanımları biraz... Təşəkkür edirik. Çox təşəkkür edirik. Sizə başda sizə təşəkkür edirik. Bizi görüşdürdünüzə görə, bu xanımı görüşdürdünüzə görə səvrəkdən təşəkkür edirik. İndi mən də sizə təşəkkür eləməyəcəm. Deyirəm, niyə axtarmamısınız? Bu qadınları başa düşdü. Axtarmışıq. Harada? Biz Qazaxıstanda yaşamışıq. Biz 90-cı ildə gəlmişik. 90-cı ildə onu yox, mən bir dəqiqə deyəm. Mənə baxırdın. Baxırdım. Və mənə niyə müraciət eləməmişdin? Dedim, bir yerim bilmirdi axı. Biz Avstraliya demişdik. İndi gözə Niderlanddan çıxar. Gördün, gəlib çıxaydın xoş qədəmə, Niderlanddan çıxardıb verəydi sənə. Niyə gəlmədin? Gözünüz aydın. Axtarmışdır. Axtardığınız biri varsa axtarın. Çəkinməyin. Çıxın, axtarın sevdiklərinizi. Narahat olduqlarınız var. Axtarın. Axtarın sevdiklərinizi. Həsrətli qalmayın, nigaran köçməyin bu dünyadan.
Əgər bir axtarışınız varsa müraciət edin. İllərdir zirvədə olan, illərdir minlərlə görüşü həyata keçirən, minlərlə həsrətə son qoyan sizin səni axtarıram. Sizin xoş qədəminiz, bizim komandamız və biz sizin qulluğunuzdayıq əziz tamaşaçılar. Və qeyd edeyim ki, hər zaman bir sözüm var. Bu sözü həmişə hər görüşdə mən deyirəm. Əgər bir axtardığınız varsa, qonşu nə deyəcək, qohum nə deyəcək, ay mən utanıram ora çıxmağa deməyin. Çıxın, axtarın. Çıxın, axtarın. Səni axtarıram deməmək üçün itirməyin. Zamanında bir-birinizə dəyər verin. Qəlb qırmayın. Sevdiklərinizə zaman ayırın ki, zaman onları sizdən ayırmasın.